Ukrayna prezidenti Vladimir Zelenskinin korteji Kiyevdə qəza törədib. Yeniyavaz.com xəbər verir ki, bu barədə dövlət başçısının mətbuat katibi Sergey Nikiforov Facebook'da yazıb. Kiyevdə minik avtomobili ilə Ukrayna prezidentinin avtomobili və onu müşahidə edən maşınlar toqquşub. Prezident həkim müayinəsindən keçib, ciddi xəsarət aşkarlanmayıb, deyə o bildirib. Qeyd olunub ki, prezidentin korteji ilə toqquşan avtomobilin sürücüsü xəsarət alıb. Prezidenti müşahidə edən həkimlər ona ilkin tibbi yardım göstərib və zərər çəkmişi təcili tibbi yardım maşınına təhvil veriblər. Hüquq-mühafizə orqanlarının əməkdaşları hadisə ilə bağlı araşdırma aparacaqlar. Mətbuat katibi başqa təfərrüatları açıqlamayıb.